Deməli, bugünkü dərsimiz IP adreslərlə bağlı olacaq. IP adreslərin bölünməsi və s. Biz keçən dərsdə müəyyən dərəcədə məlumat verdik IP adreslərdən. Düzdür, A klas, B klas, C klas, D və Y klas haqqında dedik var. Bizim işləyəcəyimiz klaslar 3 klas olacaq. A, B, C klas networklərlə işləyəcəyik biz. Yəni, bu klasları yazıb üzərində biz müəyyən işlər görməyə başlamamışdan işte, əvvəl baxaq bura. Deməli, biz IP adreslər dedik, neçə oktetdən ibarətdir? 4 oktet. Deməli, A klas neçədən neçəyə idi? 1-0-0-0-dan 126-255-255-255-ə qədər. Maskamız nə idi burada default? 255-0-0-0-0. Bu A klas şəbəkəmiz. Bəs B klas da? 191 255 255 255. Bəs C klasda? 200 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
Bunun da maskası 3 tane 255 200'dür. 255, 255, 255, 0. Bu maskaların başa düşürsünüz mənasını. Nədir? Maskalar şəbəkənin networkla belə deyək, broadcast networkla network və host hissəsini ayırır. Network hissə nə demişdik? Demişdik, dəyişməyən hissədir. Dəyişən hissə isə host hissədir. Deməli, burada əgər məsələn, gəlin elə C klasdan bir dənə IP adresi yazaq onun üzərində işte. Amma əvvəlcə IP adreslər haqqında müəyyən məlumatlar da verim, ondan sonra keçək. Deməli, burada mən nə məlumatları verim sizə? Hər bir klasda, biz kesin dəfə dedik ki, IP adreslər əgər hamıya verilsəydi, bir dənə public IP adres verilsəydi, IP adreslər tükənərdir, düzdür. Ümumi IP adreslərin sayı nə qədər idi? 4.2 milyardan biraz çoxdur idi. Dünyada da nə qədər əhali var və hər hənin də evində, məsələn, heç iş yerini demirəm, hər hənin evində bir neçə dənə internetə qoşulan cihaz var. Bu televizor ola bilər, telefon, kompüter və s. Yəni istənilən avadanlığı biz internetə qoşulan avadanlığı misal göstərə bilərik. Deməli bu IP adreslərin tükənməsinin qarşısını almaq üçün IP adreslərin içərisində public və private IP adresləri ayırdılar. Yəni qlobal şəbəkədə tanınan IP adreslər və qlobal şəbəkədə tanınmayan IP adreslər. Məsəl üçün, biz indi burada istənilən kompüterə qoşulub, əgər biz istənilən bir kompüterdə, məsələn, öz IP adresimizə baxsaq, Twipe.ru, məsələn, saytını sizə də istifadə edə bilərsiniz, deyəsən, demişdim sizə bunu. Bu, öz aldığınız IP adresi görəcəksiniz burada. Məsələn, mənim IP adresim 85.132.91.4. Mən burada istənilən kompüterdə yoxlasam, bu IP adresi görəcəm orada. Bu IP adres mənim public IP adresimdir. Siz özünüz də baxa bilərsiniz. Yox, orada baxa bilmirəm, orada göstərmirəm. Bu, çünki sırf internetlə bağlıdır. Sizlə biz LAN-la WAN-ın fərqini keçmişdik, düzdür? WAN nədir? Qlobal şəbəkə. LAN isə lokal şəbəkə, düzdür mə? Qlobal şəbəkədə bu IP adresdən tanınırıq biz. Yəni, bizim buradakı hostlarımız, kompüterlərimiz qlobal şəbəkədə bu IP adresdən tanınır. 85.132.91.4 IP adresindən. Və bu IP adres vasitəsindən burada nə qədər cihaz görürsünüzsə, hamısı internetə qoşulur. Bir IP adresinə bir neçə cihazın internetə qoşulması mümkündür. Deməli, biz dedik public və private IP adreslər. Bu, hər bir klasın içərisindən də public və private IP adreslər ayrılır. Məsəl üçün, A klas IP adresin, private IP adresin, private başa düşdükdə lokal şəbəkədə istifadə olunandır, public isə, bir də bir şey deyim, IP config all yazırdır ya burada. IP config all yazanda, burada çıxan bizim IP adresimiz, bu public IP, görürsünüz, bu fərqli IP adresdir.
Burada istənilən kompüterdə baxın, bu hamıda fərqli olur. Məsələn, məndə 139-da, onda 150-dir, 120-dir və s. hərəsində başqa IP adresdir. Bu 85-lə olan bizim public IP adresimizdir. Bu isə private IP adresimizdir. Yəni, lokal şəbəkədə. Yəni, bu IP adresinə bizi dünyada tanımırlar. Dünyada bizi bu IP adresinə tanımırlar və bu IP adres dünyada bir dənədir. Yəni, istənilən evdə siz ona baxsanız, həmin IP adresi öz kompüterinizdə yoxlasınız, həmin IP adres dünyada bir dənədir. Bu public IP adreslərin belə deyək, tükənməsinin qarşısını almaq üçün private IP adreslər aralıq ayrılıb onların içərisindən. Məsəl üçün, baxın, A klasda dedik private range ayrılıb, hansılardır? 10.0.0.0-dan 10.255.255.255-ə qədər olan aralıq. A klasda bu aralıq ayrılıb private IP adres üçün. Yəni, məsələn, sən istənilən yerdə 10.0.0-la başlayan IP öz kompüterinə verə bilərsən, lokal şəbəkə kimi. Amma internetə çıxmaq üçün public IP adres istifadə edəməlisən. Məsəl üçün, belə deyim də, 126.0.0.1 IP-si deyək. 126.0.0.1 public-dir, yoxsa private IP-dir? Public-dir. Düzdür, çünki private listində yoxdur. 10.0.0-dan 12.255.255-ə qədər aralıqdır. B klasda da eləcə ayrılıb. 172.16 private 172.16.0.0-dan başlayaraq 172 deməli 31.255.255-ə qədər olan aralıq. Bu B klasın private IP adres range-idir. Aydındır? B klasda bu aralıq ayrılıb. C klasda isə bu hamıya tanışdır yəqin ki, yazın private 192.168.0.0-dan 192.168.255-255-ə qədər. Bu aralıqda C klasda private üçün ayrılıb. Aydındır? Deməli, hər bir klasda private IP adres ayrılıb. Bunların səbəbi nə oldu? IP adresə qənaət eləmək. IP adresləri hamıya çatdırmaq üçün. Yəni, yoxsa IP adreslər tükənərdir və hamı o IP adreslərdən istifadə edə bilməzdir. İndi bu IP adreslərin maskaları haqqında biraz danışaq. Məsəl üçün, mən C klasdan başlayıram, 192.168.0.0 IP-sinin şəbəkəsini götürürəm. Baxın, 192.168.0.0. Bu IP adresin maskası nədir? 255.255.255.0. Burada sonuncu IP adresi nə olur belə olan halda? 192.168.0.255. İndi bunları haradan aldıq? Mən indi sizə ikili say sistemində göstərəm. 1.1.0.0.0.0.0 bu 192. 1.1 bu nəsə oldu? 160. Elə? 1.0.0. Belə elə oldu da. Ha, bu bizim IP adresimiz. Maskamız da necədir? Maskamız da bu qaydada birlər formasında yazıq. Niyə birlər yazıq bura? 255-i çevirəndə ikili say sistemindən birlər alınır. Bu o deməkdir ki, bir IP adres şəbəkəyə çıxmaq istəyəndə yəni bu maskadan keçib çıxır. Yəni, əgər hansı hissəsi 1-dirsə, maskanın hansı bu IP adreslərdə, çirkdə, IT-də belə bir şey var da, bu ikili say sistemlərində, on və yaxud off, yanılı və yaxud sönülü. 1-dirsə, deməli, həmin yer yanılıdır. 0-dirsə, sönülüdür. 2 dənə vəziyyəti var, on, off. Bu, əgər yanılı vəziyyətlərdirsə, həmin hissə nə hissəsidir demişdik? Network hissəsidir. Yəni, bu hissə nədir? Network hissə, dəyişməyən hissədir. Bu hissə isə host hissəsidir, sonuncu hissə, dəyişən hissə. Bu dəyişən hissənin neçəyə kimi dəyişdi? 0-dan 255-ə kimi. Deməli, bu 0-0 nə adresidir? Network name. Network name. Bəs 255 nədir? Broadcast adresi. Bu, kesin dəfə mən sizə layer 2 broadcastı izah eləmişdim. Broadcast nə deməkdir? Bir şəbəkədə olan bütün hostlara paketin göndərilməsi. Bu, layer 2 broadcast F-lərlə göndərir. Layer 3 broadcast isə həmin şəbəkədə ən sonuncu IP adres vasitəsilə. Ən sonuncu IP adres hansıdır? 251. Deməli, network name və broadcast adres. Biz bu qaydada network-ı və broadcast-ı ayırırıq. Və network name və broadcast adres hosta vermək olar, yoxsa yox? Hosta vermək olmaz. Host deyəndə biz nə edirik? Kompüterə, məsəl üçün telefona və s. Bunları vermək olmaz. Məsələn, 192.168.0.1 verə bilərik hosta? Verə bilərik. Məsələn, 192.168.0.200 vermək olar? Vermək olar.
Amma 255-i verə bilmərik və yaxud 0-ı verə bilmərik. Çünki network name və broadcast adres hostlara verilə bilməyən IP adreslərdir. Sonra nə deyəcəm mən bunun haqqında? Bax, burada hosta verilə bilən neçə IP adres var? 254 IP adres var. Yox, 0 da var da. 255, bu da 256 da. 256 dənə var. Hosta verilə bilən IP adresi tapmaq üçün biz ümumi IP adres sayından 2-ni çıxırıq. 256-2. Nə qədər oldu? 254 hosta verilə bilən IP adres. İndi bunun haqqında biraz qısa məlumatlar verim. Baxın. Burada belə bir şəbəkə var. Broadcast domain deyəndə biz nə nəzərdə tutduq? Router'ın bir interfeysi. Router'ın bir interfeysi bir şəbəkədir. Network dediyi 0-0. Bu router'ın bir interfeysidir. Məsələn, sizin eviniz tərəf, evinizin içi bir şəbəkədir, bir broadcast domain'dir. O router'dan o tərəf başqa broadcast domain'dir. Deməli, bir broadcast domain'də neçə IP adres biz gördük bayaq? 254 IP adres, düzdür. Bu, belə olan halda nə baş verir? Bax, burada görürük ki, 192.168.10.0 şəbəkəsini götürüb. Hə, bir də /24, bunu da deyim, ondan sonra devam edir. Baxın, burada neçə dənə 1 var? 8, 8, 16, bir də 8, 24. Buna həm də altta 255 yazmaqla bərabər /24 də yazmaq olar. Hə? Və /drop da, /24 birlərin sayı deməkdir. Baxın, burada neçə dənə 1 var? 8, 9, 10, 24 dənə. Və maska 3 dənə 255, 0 və yaxud da /24. Bunların ikisi də eyni mənanı verir. Yəni, bu /24 deməkdir ki, bunun maskası 255, 255, 0-dır. Və yaxud da... 16, 8... Hər klas deyir. Məsələn, B klasda 16-dır. A klasda, məsələn, 8-dir, belə. 24 birlərin sayıdır. İndi burada nə göstərir? 192.168.10.0/24. Bu nə deməkdir? C klasdan bir şəbəkədir. 3 dənə 255 0-dır bunun maskası. Və burada neçə dənə IP adres var? 254 dənə. Biz deyirdik ki, broadcast domain broadcastı belə deyək də, hostlar broadcastı bir router'ın bir interfeysindən digər interfeysinə keçirdə bilmirlər. Düzdür? Çünki router'ın hər interfeysi başqa broadcast domain'dir. Biz burada 254 dənə kompüteri bir broadcast domainə yığmışıq belə olan halda. /24 ilə əgər biz IP adres vermişiksə, bu 254 dənə kompüterin, mümkün kompüterin bir şəbəkədə olması deməkdir. Biz bunu ayıra da bilərik. O broadcast nə deməkdir? Bir dənə, məsələn, birinci host broadcast göndərdisə, 254 dənə hostun hamısına gedəcək, düzdür? Hamıya getməkdir də bu. Biz onu ayıra bilərik ki, məsələn, bir dənə host göndərəndə 128 nəfərə getsiniz, 254 nəfərə getməsin. Bu 254 nəfərə getmək bizə nə ziyan edir? Şəbəkəni gecikdirir də işini, düzdür? Məsələn, boş-boşuna, məsələn, mənə gəlməyən paket gəldi, satdı mənə kompüterimi, açdı, baxdı ki, mənə deyə sildi. Vaxt itirdi də, müəyyən proses getdi və müəyyən, belə deyək də, resurs istifadə elədi ona görə. Bunun qarşısını almaq üçün biz broadcast domainləri ayıra bilərik bir-birindən. İki hissəyə bölə bilərik, məsəl üçün. Bir broadcast domaini biz iki hissəyə bölə bilərik. Necə bölərik? Baxa, burada 254 dənə IP adres var, düzdür? Biz bu 254 dənə IP adresdən 2 dənə broadcast domain istəyirik olsun. Burada hal-hazırda bir broadcast domaindir. Biz bunları iki hissəyə bölmək üçün host hissəsindən bitləri götürürük. Host hissəsindən bit götürə bilərik. Baxın, burada 24 dənə 1 var, düzdür? Biz buradan bir dənə də bir götürə bilərik. Belə olan halda bizim, məsələn, 192.168.0.0 slash neçə olur onda? 25. Maskamız nə olur? 255. 1, yoxsa neçədir bu? 128, bəli. 255, 255, 128. Bizim maskamız belə olur. Belə olan halda bu IP adres maksimum neçə kimi davam edə bilər? 127-yə kimi, ay sağ ol, bax, bu birləri toplamaqla biz onu tapırıq. Deməli, davam edir, 192, 168, 0, 127-yə kimi. Nə oldu bu? Bu network adresi oldu, bu da broadcast adresi oldu. Çünki niyə 127-yə kimi davam elədi? Biz dedik, birlərin üstü dəyişə bilməz. Birlərin üstü dəyişsə, o təzə şəbəkəyə keçir. Bax, bunların hamısı 1 oldu. Bu oldu 127. Növbət şəbəkə
bu belə deyək də bu IP adresinin üzərindən hansı olacaq. Bu birlər də olsa bu tərəfə bir dənə bir keçir, qalan sıfır olur, düzdür? Növbət şəbəkə o elə olan halda neçədən başlayır? 128-dən başlayır. Neçə kimi? 255-ə kimi. Yox, IP adreslərinin sayını deyirik. Network və broadcast. Maska neçə olur? Maska 255 neçə? 128. Yəni maska eyni maskadır da. Biz nə edirik belə olan halda? Bir şəbəkəni 2 hissəyə böldük. Düzdür? Burada bir dənə şəbəkə idi. 00-dan 255-ə kimi. 256 dənə IP adres var idi. Neçəsi hosta vermək olardı? 254-ünü. Bəs biz nə edirik? 2 hissəyə böldük. Burada indi neçə IP adres var? 128 dənə IP adres var. 128 minus 2. Nəyə minus 2? Network və broadcastı çıxırıq. Bərabərdir 126. 126 nədir burada? Hosta verilə bilən IP adresin sayıdır. Eləcə də bu şəbəkədə. Deməli, biz bu cür, bu qayda ilə nə eləmiş oluruq? Şəbəkəni 2 hissəyə bölmüş oluruq. Bu bizə nə verir şəbəkəni 2 hissəyə bölmək? Trafiki azaldır. Bəli, şəbəkədə olan trafiki azaldırıq biz şəbəkəni 2 hissəyə bölməklə. Baxın, bayaqçı halda, məsəl üçün, 192.168.0.1 hostu və bu yuxarıdakı şəbəkəyə baxaq. 192.168.0.1 hostu tutaq şey. Broadcast eləsə şəbəkəyə neçə nəfərə gedəcəkdir? 254 nəfərə. Amma burada 192.168.0.1 hostu broadcast eləsə neçə nəfərə gedəcəkdir? 126 nəfərə, maksimum 126 nəfərə. Və məsələn, belə bir sual qoyula bilər ki, 192 məsələn, belə sual qoyula bilər, imtihanda tez-tez düşən sualdır. 192.168.0 məsəl üçün 130/25 soruşa bilər ki, bu hansı şəbəkəyə aiddir? Hansı şəbəkəyə aiddir? Və yuxarıda 2 dənə şəbəkə var, hansına aiddir bu? 128-dən 255-ə qədər olan şəbəkəyə aiddir. Ona sən soruşa bilər ki, bunun hansı şəbəkəyə aid olduğunu və broadcast adresini tapın. Bu aid olur. /25-dən başlayır. Broadcast adresi 255. 255 broadcast adresidir. 128 nə idi? Network-udur. Yəni bu IP adres bu network-un içərisinə daxildir. Biz bir dənə network-i 2 hissəyə böldük burada gördüyümüz kimi və orada da biz hansılar hosta verilə bilər, IP-lər hansılar verilə bilməz onu bildik. Məsələn, burada neçədən neçəyə kimidir, deyək onu yazaq, qeyd edək. 192.168.0.129-dan 192.168.0.254-ə kimi bu aralıq hosta verilə bilər. Burada bəs hansı aralıq verilə bilər? 0.1-dən neçəyə kimi? 27 vermək var. 127 necə olar? 127 dedik broadcastda axı, olmaz. 126. 126-ya kimi. Deməli, 2 dənə bizim şəbəkəmiz oldu belə olan halda. Biz bu şəbəkəni 4 hissəyə də bölə bilərik. Necə bölərik 4 hissəyə? Gəlin, baxın. 2 saatdir. 2 Mən deyirəm, ikisi də dilməyəm, qalınlar. Yox, qalsınlar. Hə, indi biz bunu 4 hissəyə bölmək istəyirik. Məsələn, /24 ilə bu şəbəkə verilib bizə. Bu nəyə görə bölürük? Bax, məsələn, burada tutaq ki, 2 dənə hissəyə böldük. Təbii ki, hissəyəni biz, mən belə praktik olaraq izah edeyim də sizə. Məsələn, sizin ofisiniz var. Bir tərəfdə buğalteriyadır, bir tərəfdə də tutaq ki, satış şöbəsidir. Buğalteriyanın müraciət elədiyi resurslar eynidir. Da? Məsələn, onlar bir səhv proqramına və yaxud nə bilim, hansısa maliyyə resurslarına müraciət edirlər. Bu satış şöbəsi də daha çox müştərilərlə danışırlar. Yəni, başqa resurslara müraciət edirlər. Bunları biz bir-birindən şəbəkəsini ayıra bilərik. Məsələn, buğalteriya şöbəsi başqa şəbəkədə, satışda başqa şəbəkədə. Biz hamısını bir şəbəkəyə sala bilərik. Hamısını bir şəbəkəyə salanda nə olur? Xaos olur da, trafik çox gedir. Məsələn, satış şöbəsindən, buğalteriya şöbəsindən kimsə bir nəfər broadcast eləyəndə gedib bütün satış şöbəsinə çıxacaq. Hansı ki, ona ehtiyacı yoxdur da ona. Çünki buğalteriya şöbəsi bir-birindən danışıraq daha çox, bir-birindən əlaqədə olur.
biz onları ayıra bilərik ki, məsələn, bu 6 evə bir şəbəkəsi, məsələn, bu şəbəkəni atdıq bu 6 evə, bu şəbəkəni də atdıq satış şöbəsinə. Onlar artıq hərəsi ayrı broadcast domenindədirlər və onlar daha çox bir-birləri ilə xəbərləşdiyinə görə onların broadcastları buhalteriya ilə yolların iki olmaq bir-birindən qarışmırlar. Biz bu qaydada şəbəkələri bölə bilərik. Bir də şəbəkələri daha çox hissəyə də bölə bilərik. Təbii, burada 2 hissəyə böldük cəmsə. 4 hissəyə bölsək necə böləcəyik? Baxın, məsələn, 2 hissəyə böləndə biz bir dənə bit götürdük buradan, düzdür? İndi 2 dənə bit götürək, baxaq görək nə baş verir. Mask yazaq burada 192.168.00 slash nəsə olur? 26. Maskamız nə olur? 255. 255 neçə? 160. Yox. 192. 192. Burada maksimum neçəyə kimi davam edir şəbəkə? Hesablayın. 63 kimi. Bunların hamısını topla. Bunu necə isə hamısını bir eləyib toplayırsan da. Neçədir bu? 32, 16, 8, 4, 2, 1 hamısını toplayanda 63 eləyir. 63 kimi davam edir bu şəbəkə. Növbəti şəbəkə nəsədən başlayır? 64-dən. Bəli, çünki bir dənə bir keçdi bura, bu nəsə olur? 64. Şəbəkə başlayır 192, 168, 0, 64-dən, slash 26, maska yerində qalır, 255, 255, 255, 192 və nəsə kimi davam edir? 64-dən, 162. 64-dən üstünə nəsə gəlməliyik? 63 gələcəyik də üstünə. 127. 63 nəyə gəlir üstünə bildiniz? 0, 127. 63 yəni burdakılarda toplayırsan 63 plus 64, 127. Sonra növbət şəbəkəsindən başlayacaq. Oca bu 1 də gəldi, 0 oldu, 1 keçdi bu tərəfə. Nəsədən başlayacaq? 127-də qutardı da, deməli 128-dən başlayacaq. Düzdür. 192, 168, 0, 128, maskası slash 26, 255, 255, 255, 192. Neçə kimi davam edəcək? 63 gələcək də üstünə. Aha. 191-ə kimi, bəli. Növbət şəbəkə başlayacaq. 192, 168, 1, 192-dən slash 26, maska 255, 255, 255, 0, 255, 0 və 0 yox, daha doğrusu 192. Neçə kimi davam edəcək? 192, 168, 1, 255. Biz bir niyə yazırıq? Burada baxın, heç kimi heç nə demirək. Sizin daxil var. Aha. Aydın oldu bu sizə. Baxın, neçə hissəyə böldük şəbəkəni? 4 hissəyə. Bu hansı halda lazımdır bizə? Tox ki, bizim 4 dənə ayrı şöbəmiz var. Administrator, nə bilim, müdürün ayrı şöbəsi olsun, nə bilim, satış bölməsi, yenə bayaq ki, mühasibat və s. Fərqli şöbələr olanda biz onu bu qaydada bölə bilərik. Burada neçə dənə hosta verilə bilən IP adres var? 64-2. 62 dənə hosta verilə bilən IP adres var, yəni hər bir şəbəkədə. So, 254-dən azal edəcək. 2 dənə ilə 4 hissəyə böləndə və 0-dan 63-ə kimi getdi də. Məsələn indi biz bir dənə də 1 götürə bilərik buradan. Onda neçəlik olacaq şəbəkə? Olacaq slash 27. Neçəlik şəbəkə olacaq? 6 niyə? 8. Və bunlar toplayanda nə edir? 1 2 4 8 16 toplayanda nə edir? 31. Deməli 32-lik şəbəkə olacaq da. 0 da var da ona görə. 32-lik şəbəkə. Deməli, şəbəkə necə olacaq? 0-dan 31-ə kimi, 32-dən 63-ə və s. irəli davam edəcək. Baxın burada, görün, baxın, fikir verin. Şəbəkə 0-dan 63-ə getdi. 64-dən 127-yə, 128-dən 191-ə, 192-dən 255-ə. Nəsə neçə artıb? 64-ə, 64-ə artıb getdi. 2 ilərdə 1 düşdü, hələ minus 1 elə bir gecək. Yox, minus 1 yox, bax. 0-dan, 0 nədir bunun? Nə idi bunun? Network hissə. Bəs 63 nə hissədir? Broadcast hissə. Hə, 64-dən 2 çıxanda 62 o hosta verilə bilən IP adres sayıdır. Deməli, bu burada mən nə demək istəyirdim? IP adresləri biz bu cür hesablayırıq ki, network hissəyə baxın, hamısı cüt rəqəmlərdir. Bax, 0, 64, 128, 192. Broadcast isə tək rəqəmlərdir. Məsələn, sizə bir IP adres verilsə,
tutaq ki yazılsa ki 192.168.1.15/26 ilə. Bu IP adresin desələr ki broadcast və network hissəsini tapın. Necə tapacaqsınız? Bunu tapmaq üçün nə edirsiniz? Mən sizə indi onu izah edeyim. Ha, bunu tapmaq üçün nə edirik? İlk növbədə biz həmin IP adresi bu qaydada yazırıq. Birlər şəklində. Məsələn 015 direktə. 015. Bu 0 0. 15 necə yazılır burada? 8 4 2 1 elə hamısını yazsa 15 olur da. Bu 15 rəqəmidir. Slash 26 inandır. Mask 26-dırsa maska neçədir? 26 dənə 1 yazırsınız da. 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 21 22 23 24 25 26 və qalanlar 0. Bu? 168-i orada bilgiyi yazmış olur. Harada? 168-i orada 64-64 sanki yalan. Orada aşağıda. Burada. 2-2. Ha. 168-i orada 80'de bilgiyi çıkıyor. 1-0 16-0 olur. Ha 0 olur. Düzdür. Olur. Fişir verdim. Ben hiç fişir vermemiştim. Ha bu belə var da yəqin ki. 128 plus 32. Aha. Ama yazanda ola bilər. Səhv şey eləmişik, yazmışıq. Hə, 192.168.0.15 yazmışıq və maskada bu qaydada. Maskamız neçə olur belə olan halda? 192. İndi bizdən soruşulur ki, bu IP adresin, network və broadcast adresini göstərir. Bu IP adresin network adresini göstərmək üçün. Biz baxırıq bura. Burada hansı hissə boşdur? 6 dənə 0 boşdur, düzdür. Bunun hamısını 0 eləyirik, düzdür mü? 1, 2, 3, 4, 5, 6 dənə 0. Deməli, bunun network nəmi nə oldu bunun? 192, 168, 0 neçə? 0, 0. Oldu network nəmi, slash 26 ilə. Bəs broadcastı nədir bunun? 192 olur. Bax, buranı yazırıq. 1, 1, 1, 1, 1, 1. Neçə olur? 192, 168, 0, 63. Aydındır bu. Maskamız 255, 255, 255, 192. O məsələn, soruşulsa ki, bu IP adresin network name və broadcast adresini tapın, siz bu qaydada tapacaqsınız. Aydındır. O məsələn, bu biraz asan variantıydı. Tutaq ki, biraz çətinləşdirək bunu. Tutaq ki, 192, 168, 1, 1 öyrətmiş həmələ, növbəyətdən 0 nömə. 0, məsəl üçün 190 slash bu da verilib 26 ilə. Bunu necə tapacaq? Maskamız həmişə olduğu kimi 255, 255, 192 bayaq şəkildə. Biz elə bunları yenə yazırıq bura. 1 sıfırları 192, 168, 0, 190. 190 rəqəmini bura yazaq. 190 necə yazarıq? Bir dənə 1 0 düzdür. Axırda hamısı 1 olur da. Yoxsa? 1 olur da hamısı düzdür. Yoxsa? 190 hamısı 1 ola bilməz. Belə olur da yəqin ki. 128 plus 32 150 16 166 8 174 4 178 180 190 olur da mən 130 150 seçirəm. Hə, 30 yanda səfər 150 160 hesablamalıyıq. Aha, düzdür. Deməli, 100 bu IP adresin bizdən soruşurlar network və broadcast adresini tapın. Onu necə tapacağıq? Baxın. 192 168 0 hansı hissələrə dəyişməyə imkan verir? Birlərin üstünə və sıfırların üstünə, düzdür? 192, 168, 0 neçə oldu bu? 128. Bəs broadcast adresi neçə olur? Hamısı 1 olsa buranın? 191 olur. Daha 1 çıxanda 190 olur. 192, 168, 0, 191. Aydındır. Bu network adresi burada, broadcast adresi isə burada. Bu qaydada siz hesablaya bilərsiniz bunu. Bunun daha rahat yolu da var.
daha rahat necə hesablaya bilərsiniz. Baxın, /26 deyəndə biz fikirləşirik ki, bu neçəli şəbəkədir? 64-lü şəbəkədir, düzdür? Bu hissələri topluyuruq, 63 eləyir, bilirik ki, 64-lü şəbəkədir. Biz onu daha rahat formada belə hesablaya bilərik. Daha ora hamısını birləri yazmadan da. Biz hesablaya bilərik ki, 192.168.0.0-dan başlayır bu şəbəkə normalda, default olaraq. 0.0-dan 192.168.0.63-ə kimi gedir. İkinci şəbəkə 192.168.0.64-dən başlayır, gedir 192.168.0.127-yə kimi. O birisi başlayır 192.168.0.128-dən, gedir 192.168.0.191-ə kimi. O birisi başlayır 192.168.0.192-dən, davam edir 192.168.0.255-ə kimi. Bu qaydada hesablaya bilərik. Burada elə baxırıq ki, 190-sının arasına düşür. O dəqiqə tapırıq ki, bunun arasına düşür. Yəni, bunu belə hesablamaq daha sürətlidir. Və indi mən hamısını yazdım, belə yaza bilərsiniz də. 0-dan 63-ə, 64-dən 127-yə, 64-dən 127-yə, 128-dən sonra neçə? 191-ə, 192-dən də 255-ə. Yəni, bu cür də hesablaya bilərsiniz, bu daha sürətlidir. Xoşmam, bunu sizə nəyə görə göstərdim ki, biləsiniz ki, proses necə gedir də, harada hesablanır, bu 191-192-ni haradan alırıq. Aydındır bunlar? Biz də bağlı böyüdür, görmürüz. Saniyə. Başqa bir şəbəkə ilə izah edirəm. Ondan sonra 192-168. Bir... Və sizə suallar bu cür veriləcək. Tutaq ki, 192.168.1.32/27 ilə. Soruşacaq ki, bunu hosta vermək olar yoxsa yox. Siz nə bilməlisiniz? Tapmalısınız ki, bu network name, broadcast adresdir, nə adresdir, onu bilməlisiniz. Düzdür? /27 deyirsə, heç mən 192.168 yazmıram yuxarı. Baxın, 127 dənə 1 yazan. 1, 2, 3, 4, 5, 6, 7, 8. Çox oldu elə bil. 1, 2, 3, 4, 5, 6, 7, 8, 16 oldu. 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27. Bu qayda doğru, düzdür. Maskamız belə olan halda nə oldu? 255, 255, 255, neçədir bura? 224, düzdür. Elə olur da, yəqin ki. 224. Deməli, bizim bu şəbəkə, neçəli şəbəkədir sizcə? 29. Yox. Bax, nəsə yax. 32-lik şəbəkədir. 31-lik şəbəkə olmaz. Şəbəkə düz olur həmişə. 32-lik şəbəkə. 32-lik olduğunu hardan bildin? Burdakı sıfırları topladın da, düzdür? Sıfırları bir kimi elədin, topladın. 32-lik şəbəkə. Deməli, sən şəbəkən neçədən neçəyə davam edəcək? 0-dan 32-yə. Növbəti şəbəkə 0-dan 32-yə yox, daha doğrusu 0-dan 31-ə. Növbəti şəbəkə başlayacaq neçədən? 32-dən 63-ə. Növbəti başlayacaq 64-dən 95-ə. Hər dəfə üstünə 31 gələcək sizdə. 96-dan başlayıb neçəyə kimi? 127-yə. 128-dən başlayıb 159. Sonra 160-dan başlayıb 191. Sonra 192-dən başlayıb 223. Sonra 224-dən başlayıb 255. Deməli, biz bu qaydada şeylərin necə getdi hesablama. Və biz ilk növbədə tapdıq ki, bu neçəli şəbəkədir. Nəyə əsasən tapdıq? Bu slash-ə görə. Və düzdür, maskasını da tapdıq və neçəli şəbəkə olduğunu tapdıq. Tapdıq ki, 32-li şəbəkədir. Və baxın, nə yazmışıq? Və 0, 32, 64, 96, 128 bu qaydada davam eləmişik. Düzdür? 0-dan 31-ə, 32-dən 63-ə. İndi bizə verilən sual nə idi? Bu host, bu IP adresi hosta vermək olar, yoxsa yox? Bu hara düşür? Bu, 32-dən... Çünki network name-dir, bəli. Hansı network name-dir? 192.168.1.32 network name-dir. Broadcast-ı nəsədir bunun? 1.63, bəli. Məsəl üçün, yenə bu şəbəkədən bir dənə şey verin. Bax, tez baxın, elə buradan hesablayın. 192.168.1 nöqtə qalınlaşdırsam bunu. Belə daha yaxşı görürsünüz. 192.168.1 deyək ki, 195 slash 27 ilə.
Bunu hosta vermək olar yoxsa yox? Hansı şəbəkəyə düşür? 192 ilə 223 aralığına düşür. Aydın, bu qədər sadədir. Məsəl üçün, başqa bir şey. Başqa bir şəbəkə deyim, bir dənə də onu hesablayaq. Məsəl üçün, 192, 168, 0, 7, slash, məsəl üçün, 29 ilə verilib bu dəfə. Biz 29 dənə 1 yazırıq bura, düzdür. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29, 30, 31, 32. Neçəli şəbəkədir bu? 8-li şəbəkədir, bəli. 8-li şəbəkədir. Deməli, şəbəkə necədən neçəyə başlayır? 0-dan neçəyə? 8. Yox, 8, yoxsa neçə bu? 0-ları toplayanlar neçə olur? 1, 2, 4, 7. 0-dan 7-yə. O birisi 8-dən 15-ə. O birisi 23-ə. Belə-belə qanun eləyəcəkdir. Axıra kimi yazmıram bunu. Bu tapdıq da buna görə. 7-ni deməli, hosta vermək olar yoxsa yox? Hosta vermək olar. Çünki nədir? Broadcast adresdir. Aydınca necə tapırıq bunları? Çətinliyiniz olmaz məncə. Yəni, rahatdır bu. C-class ən rahat subnetin bölümüdür. Yəni, o birisilər də rahatdır. Bunu siz tam dəqiq eləyəndən sonra o birisilər su kimi gələcək sizə. Hə, hamısı oxşardır, eyni şeylərdir də, subnetdir, bölünmədir. Hə, burada məsələn bu hissədə dəyişir, sən B-də bu hissədə dəyişir, sən C-də də bu birisi hissədə. Yəni, o heç bir fərq dəyişmir. Məsələn, 0-dan 7-yə, 8-dən 15-ə indi burada yazıb, sonra orada da bura yazarsan, 0-dan 7-yə, 8-dən 15-ə, həmin şey olurlar. O, irəlidə gələn dərsdə mən onu sizə izah eləyəcəm. Bura kimi aydındır subnetin hamıya. Mən sizə tapşırıqlar verəcəm. C-klasdan verəcəm də, yəqin ki, obrisi klaslara hələ getməliyəm. Biraz bu mövzu haqqında danışaq ətrafında. Baxın, bu bayaqdan danışdığımız kimi, burada həmin şəbəkəni böyük üstdən yerə, bir dənə bura, bir dənə bura, bir dənə də bura. Neçəlik 32-lik hissələrə bölüb, da üçünü işlədib, birini işlətməyib. 32-lik burada verib, burada, burada, hamısına bölüşdürüb istifadə edib. Bu, bunları kesin dəstə demişdik, A-klasda, network hissə, host hissə, B-C-klasda necədir? IP adres aralıqları, bunları bayaq dedim mən. A klasda 1-dən 126-ya, B-də 128-dən 191-ə, 192-dən 223-ə və D-də, Y-də bunlar da istifadə olunmayan hissələrdir. Ha, bir də müəyyən bir şey dedim. Baxın, network adres deyəndə biz nə başa düşürük? Bayaqdan indi danışırıq, ürəcə sizə tanış gəlməlidir bu. Network adres o deməkdir ki, həmin şəbəkədə olan hostlar hamısı eyni broadcast domainində olur. Düzdür? Baxın, burada 198, 150, 11, 15, 11, 16, 11, 17 əvvəlləri eynidir, düzdür. Maskası da yəqin ki, 3 dənə 255 0-dır. Çünki C-class-dan elə bir IP adresdir. Burada, məsələn, buradakı host broadcast eləsə, kimlərə gedəcək? Ancaq öz şəbəkəsində olanlara. Və bura 11.0 şəbəkəsidir, burada 12.0 şəbəkəsidir. Bu broadcast eləsə, ancaq bunlara gedəcək. Bir də router-a gələcək. Router o tərəfə keçirtməyəcək. Eləcə də o birisi. Router broadcast domainləri ayırır. Biz ona görə şəbəkələr bölürük ki, broadcast domainlərimiz ayrılsın da çoxlu broadcast domain olsun ki, daha az problem yaransın şəbəkədə. Biri var ki, məsələn, burada 5 dənə kompüterə gedə broadcast, biri də var ki, 10 dənə kompüter hamıya gedə. Broadcast adres ən axırıncı IP adresdir. Məsəl üçün, A hostu tutaq ki, hamıya paket göndərmək istəsə, şəbəkənin ən axırıncı IP adresinə göndərir. 11.255-ə göndərir ki, hamıya geçsin bu. Bir də Unicast var, Unicast. Unicast da odur ki, Unicast artıq bilir kimə göndərəcək. Məsələn, 16.1 bilir ki, 16.2-yə paket göndərəcək. Bu elə birbaşa 16.2-yə göndərəcək. Buna deyirlər Unicast. Yox, bu topologiyanın aidiyyatı yox. Yəni, şəbəkədir, prosto göstərib, şamı bir-birindən qoşuludur. Məsələn, bir host, digər host da bilir ki, paketi kimə göndərəcək, Unicast da digərlərinə gəlib çıxmayacaq paket. Broadcast nə idi? Broadcastda hamıya gedirdi. Unicastda isə bir dənə bilir ki, məsələn, mən 2-yə göndərirəm paket, göndərir 2-yə, paket çıxdı getdi. Unicast unikal sözündən də, yəni bir tərəfli, bir nəfərə deməkdir. Baxın, burada göstərib, router hansı layerə kimi baxır. Bu, şəsən dəstərdə demişik, ancaq network layerə baxır. Host bütün 7 layerdə işləyir, bayaq testlərdə var idi. 7 layerdən keçdi, gəldi, göndərdi routera. Router ancaq networka kimi baxır, görsünüz.
Networkə kimi baxır. Hosta gəlib çatandan sonra host artıq onu bütün yenə yetdiləyərək kimi hamısını açır baxır. Baxın, broadcastda necə baş verir? Bir nəfər broadcast eləyir, şəbəkədə hamıya gedir, bu almadı, bu almadı, bunlar qəbul eləmirlər, bir dənəsi qəbul eləyir və onu da göstərir, həmin paket gedir, ona çatır. Amma boş-boşuna şəbəkədə trafik yaranmış oldu da belə olan halda. Private IP adres araq var, bunları yadda saxlamanızı istəyirəm ki, bayaqlar Word-də mən yazdım da, səhv eləmişsə bunları. Bu hansı aralıqlardır? Hər klasda private IP adres nə üçün ayrılmışdı dedik? IP-lər tükənməsin, bəli, IP adresləri qənaət üçün private IP adresləri istifadə edir. Çünki məsələn, sənin evində 192.168 işlədir, sən o birisi də hamının evində məsələn, baxsa 192.168-dən başlayan şəbəkə var. Amma, məsələn, bir sayt girdikdə, 2 IP nöqtələri, RIPNET məsələn, saytları var. Siz oradan girib baxa bilərsiniz, öz IP adresinizi görünəcək, o IP adres unikaldır, dünyada bir dənə IP adresdir. Yəni, IP adresin təkrarı yox. Default seeder. Subnet Moskva. IP Subnet 0. Bu komanda haqqında da məlumat verim. Seeder offline gələcəm yenə. IP Subnet 0 nə deməkdir? Bəzi köhnə avadanlıqlarda biz məsələn, bayaqları nə edirik? IP-ləri ayırdıq da məsələn bas 0-dan 63-cə, 64-dən izin edir, 4 dənə hissəyə böldük də bura. IP Subnet 0 komandası yazmasan routerda, bu şeyləri birinci və sonuncu IP adresləri istifadə edə bilmirdin, networkları. Ancaq bu ikisini istifadə edə bilirdin. IP Subnet 0 komandası onun üçün idi ki, mən birinci və sonuncu subnetdə istifadə edə bilim. IP Subnet 0 yazmasan, bunları istifadə eləmək olmadı. Sadəcə bunu yadda saxlayın, bu testlərdə bəzən düşür imtihanda, ona görə deyirəm buna. Amma bu slash-ləri də, buna deyirlər classless interdomain routing. Və IP adreslər classful olur və classless olur. Classful o deməkdir ki, məsələn, sizə klasın biz dedik maskası nədir? 3 dənə 255 0, düzdür? 3 dənə 255 0. Bu classful-dur. Klasa aiddir çünki. Bu IP adres C klasa aiddir. Bu isə 128. C klasa aid deyil ki, ayrıca bir alt şəbəkədir də. Buna deyirlər classless. Deməli, classful. Classful, classless. Less ingilis dilində sızsız şəkildisidir də. O negativ hal şəkildisidir. Classless, classful. Aydındır? Classless interdomain routing dəyərləri burada göstərir. Məsələn, slash 8-dirsə 255.0.0.0. Slash 9, slashlər bildiniz də nədir? Birlərin sayıdır. Slash 9 nədir? 255.128.0.0. Birinci birlər, o göz uzun qabağına gətirin onu. 255-dir, sonra o birisi birdən. Məsələn, 255, burada bir dənə 1 yanır da. 9 o deməkdir. 12 dənə 1 yanır. 11-də, 12-də, 24-də, 32-yə kimi davam edir də bu. Ən sonunda bu 30-a kimi yazıblar 255, 255, 252. Yəni, hər bir slash-in özünün dəyəri burada göstərilir. Yəni, bunları buradan əzbərləmək ehtiyac yoxdursa, hər dəfə elədiksə, özü biləcəksiniz onları. Default subnet maskalar. Mən necə ki, bu ünlük burada yekunlaşdıra bilərəm. İnternet layerlərini danışmışdır. Necə? Normaların layerlərini zahirləmişdir. Hansı layerlərə? TCP IP modelində yoxsa nəyi? Ləvə pauza edirsən.